Rəsulzadəyə ev muzeyi olmaması, onun xatirəsinin lazım olan, layiq olduğu səviyyədə əbədiləşdirilməməsi hesab edirəm ki, tarixin ən böyük ədalətsizliyidir. Dekabrın 27-sində dahi bəstəkar Üzeyir Hacıbəylinin ev muzeyində borcumuzu qaytaraq Məhəmməd Əmin Rəsulzadənin ev muzeyi təşəbbüsü üzrə yaradılmış ictimai qrupun toplantısı keçirilib. Toplantıda tarixçi alimlər, deputatlar, tanınmış ictimai-siyasi xadimlər və media nümayəndələri iştirak ediblər. Tədbir Üzeyir Hacıbəylinin ev muzeyinin direktoru xalq artisti Sərdar Fərəcovun ifasında Azərbaycan Xalq Cümhuriyyətinin ilk himninin səsləndirilməsi ilə başlandı. Daha sonra söz alan Rəsulzadənin ev muzeyinin yaradılması təşəbbüskarlarından biri tarix elmləri doktoru professor Solmaz Tohidi tədbirin məqsəd və məramı haqqında danışdı. O bildirdi ki, ölkə hüdudlarından kənarda milyonlarla həmvətənimiz yaradılmış təşəbbüs qrupuna kömək etmək üçün müraciət ediblər. Bildirdi ki, yeni yaradılan ictimai qrupda təxminən 100-ə yaxın elm və mədəniyyət xadimi, incəsənət adamı, gənclər təşkilatlarının nümayəndələri yer alır. Xüsusilə bu diasporamızın o vətəndən uzaqda yaşayan, təkcə Rusiyada 2 milyonlar o diasporadır ki, dərhal bir neçə təşkilat öz dəstəyini bildirdi, neçə gündür bizimlə müraciət edirlər. Görüşdə təşəbbüs qrupunun gördüyü işlər barədə danışıldı. Təkliflə bağlı ictimaiyyət nümayəndələri, deputat Fazil Mustafa, xalq şairi Sabir Rüstəm Xanlı, xalq artisti Ramiz Mirzəyev, Ramiz Məlik və başqaları çıxış etdilər və maraqlı təklifləri irəli sürdülər. Daha sonra görüləcək işlərlə bağlı məlumat verildi. Eyni zamanda yeni yaradılmış Rəsulzadənin ev muzeyi adlı xüsusi Facebook səhifəsinin təqdimatı da oldu. Bu səhifənin məqsədi Rəsulzadənin ev muzeyi ilə bağlı bütün yenilikləri vaxtında ictimaiyyətə çatdırmaqdır. Bundan əlavə yanvarın 30-31-də Rəsulzadənin anadan olmasının növbəti il dönümü ilə bağlı beynəlxalq konfransın keçirilməsi qərarı alındı. Həmin konfransda Rəsulzadənin həyat və yaradıcılığı ilə bağlı məruzələr səsləndiriləcək və dəyirmi masa keçiriləcək. Beynəlxalq konfransda Fransadan, İrandan, Türkiyədən, Rusiyadan, Polşadan Rəsulzadə irsinin araşdırmaçıları dəvət olunacaq. Tədbirdə çıxış edən rəis Rəsulzadə hər kəsə babası Məhəmməd Əmin Rəsulzadəyə verilən yüksək dəyərə görə təşəkkür etdi və hamını bu iş ətrafında birliyə səslədi. Bildirdi ki, Rəsulzadənin ev muzeyinin yaradılması üçün onun Bakıda yaşadığı evi geri qaytarmaq lazımdır və bu hüquqi prosedurdur. Mən Bakıda yox idim. Yay, dəyirəsindir. Gələndə bilir ki, biz Türkiyədən hansısa bir yüksək bir məmur gəlmişdi. Yüksək vəzifəli bir məmur gəlmişdi. Alınsa nazir müavini deyəm, nazir səviyyəsində belə bir adam gəlmişdi. Və o istəyirdi Rəsulzadənin ev muzeyini görsün. Və yaxud da Rəsulzadə yaşadığı yer görürsün. Nə qədər çalışdı Rəsulzadə ilə əlaqədə bir nişanə, bir yer Bakıda tapamadı. Onun çox qəribə gəldi. O məcbur oldu, getdi Nolxanaya, Rəsulzadənin atasının qəbri ziyarət elədi. Mənim atamın gün qəbri ziyarət elədi ki, qoydu, niyəsi oxudu, çıxdı ki. Hüquqi işlərlə bağlı çıxış edən Milli Hüquq Evinin rəhbəri Nicat Gözəlov bildirdi ki, artıq hüquqi prosesləri başlanılıb və bu işə 4 vəkil cəlb olunub. İşin gedişatı ilə bağlı mütəmadi olaraq cəmiyyətdə məlumat veriləcək. Kanalımıza müsahibə verən professor Qulu Məhərəmli və professor Solmaz Tohidi təşəbbüs qrupunun işləri ilə bağlı məlumat verdilər. Bugün Üzeyir Hacıbəyli muzeyində Azərbaycan cəmiyyətini təmsil edən təxminən 100 nəfərlik bir qrupu əhatə edən borcumuzu qaytaraq Rəsulzadənin ev muzeyi təşəbbüs qrupu, yəni artıq bu ictimai qrupdur, o əvvəldə təşəbbüs rəhbərlərindən 5 nəfər deyil, geniş bir qrup təmsil edir və bu ictimai qrupun toplantısında ev muzeyinin yaradılması ilə bağlı müxtəlif fikirlər, təkliflər, tövsiyələr səsləndi. Və gələn əsas qənaət bu oldu ki, indiki şəraitdə Məhəmməd Əmin Rəsulzadənin ev muzeyinin yaradılması vacibdir. Bu siyasi irsə ehtiramdır. Azərbaycan Cümhuriyyət qurucularına istiqlal məfkurəsini daşıyan bu millət üçün müstəqil dövlət qurmuş insanların xatirəsinə dərin bir ehtiramdır. Bilirsiniz, əvvəllər Rəsulzadəni qısqananlar, onun adından ehtiyatlananlar, bunların sayı kifayət qədər çox idi. Amma ötən il Azərbaycanda ölkə prezidentinin sərəncamı ilə Cümhuriyyət ili elan olunması, Cümhuriyyətlə bağlı çoxsaylı tədbirlərin keçirilməsi, tədqiqatların
aparılması, filmlərin çəkilməsi, bunların hamısı istər-istəməz bizim cəmiyyətimizdə insanların şuurunda ciddi dəyişikliyə səbəb oldu. Yəni, bu dəyişikliyə əsas ondan ibarətdir ki, Cümhuriyyət haqqında həqiqi bilikləri almaq imkanı oldu. Və məlum oldu ki, Azərbaycan xalqının min illik tarixində təkcə bir sülaləyə məxsus olan yox, bütövlükdə bir xalqın iradəsini ifadə edən bir dövlət yaradıldı və bu dövlət olmasaydı biz Sovet dönəmində də bir formal da olsa bir respublika kimi təmsil oluna bilməyəcəkdik və bugünkü müstəqil Azərbaycan da mövcud olmayacaq. Sosial şəbəkələrdə baxın, mediada, xüsusən xaricdə yaşayan soydaşlarımız bu təşəbbüsü çox isti qarşılayıb və bunun reallaşması üçün öz təkliflərini təklif edirlər, öz xidmətlərini, imkanlarını təklif edirlər. Burada ciddi olan məsələlərdən biri də dövlət qurumları ilə işdir. Əlbəttə, bu təşəbbüs cəmiyyətdən gəlir. Əlbəttə, hökumət buna reaksiya verirsə, yardımcı olursa çox gözəl, yəni bu. Amma biz hesab edirik ki, bu cəmiyyətin təşəbbüsü olduğu kimi, bu muzeyin yaradılması da onunla bağlı təşkilati, maddiyyat işlərlə bağlı cəmiyyət özü bu işdə fəal iştirak eləməyə hazırdır. Çox təəssüf ki, tutaq ki, Bakı Dövlət Universitetinə Rəsulzadənin adı götürülüb. Bir çox yerlərdə, yəni bunu büstünün, heykəlinin qoyulmasının qarşı ciddi maniyələr vardı. Mən isə bilirəm ki, həm ideoloji cəhətdən, həm də siyasi şəraitin dəyişməsi ilə bağlı ölkə içərisində yeni təfəkkürün əlamətlərinin görünməsi ilə bağlı bu təşəbbüsü reallaşdırmaq mümkündür. Azərbaycan şuurunda müqəddəs, birləşdirici bir dəyər olan Rəsulzadənin ev muzeyinin yaradılmasına cəmiyyət də, cəmiyyət idarə edənlər də öz töhfələrini verməlidirlər. Elə indicə Məhəmməd Əmin Rəsulzadənin ev muzeyi borcumuzu qaytaraq təşəbbüs qrupunun təşkilatçılığı ilə artıq ictimai qrup adlanan bir qrupun kiçik bir tərkibdə ilk yığıncağı başa çatdı. İctimai qrupumuzun 101 üzvü var. Onların bütün o tərkib əslində bütün Azərbaycan cəmiyyətinin bütün təbəqələrini, bütün nümayəndəliklərini təmsil eləyir. İçərisində ağsaqqallarımız var, içərisində elm, sənət sahəsində çalışan nüfuzlu ziyalılarımız var, media var, Azərbaycandan kənarda yaşayan və sayı milyonlarla ölçülən diaspora təşkilatlarımız çox nümayəndəli bir şəkildə təmsil olunublar. İctimai birliklər var, gənclər təşkilatları var. Ev muzeyləri, yəni muzeylərin bu məsələdə iştirakı ayrıca olaraq bir qrup halında gedir. Çox işgüzar bir səviyyədə keçdi bizim bugünkü yığıncağımız və onu biz özümüz bilərəkdən Zeyir Hacıbəyevin ev muzeyində keçirdik və bunun bir çox rəmzi, simvolik bir əhəmiyyəti vardı bizim üçün. Çünki bugün Zeyir bəy ilə Məhəmməd Əmin bəy çox yaxın dost olublar, həmkar olublar, həm məslək olublar. Düz 100 il bundan əvvəl Zeyir bəyin bax bu mənzildə keçən ad günündə onun 1919-cu il 18 sentyabrdır. Orada Məhəmməd Əmin bəy iştirak eləyib və sonra Zeyir bəy bu haqda özü qardaşına məktub yazır ki, dünən ad günüm oldu, Məhəmməd Əmin bəy burada idi, belə zarafatlaşdıq, belə danışdıq və təbii ki, bugün bu Azərbaycan dövlətini quran, bu Azərbaycan istiqlal məfkürəsinin daşıcısı olan və sonra Azərbaycançılıq ideyasının müəllifi olan Məhəmməd Əmin Rəsulzadənin özünün doğulduğu bu Bakı şəhərində mənzili yoxdursa, onun qonaqlarını kim qəbul eləməli idi? Təbii ki, onun ən yaxın silahdaşı Zeyir bəy öz mənzilində. Ziyalı qrupumuz var ki, onun siyahısı artıq bugün Rəsulzadə ev muzeyi səhifəsində təqdimatı, açılışın təqdimatı oldu və bundan sonra bütün o informasiyanı həmin o səhifədən ala biləcəksiniz və o tərkibin siyahısı da o səhifədə çap olunub. Tanış olun, ayrıca orada bir bölüm var ki, orada qeydiyyatdan keçmək lazımdır ki, biz sayımızın həqiqətən böyük olduğunu, bir cəmiyyət olaraq özümüzü təsdiq etməyin nümunəsi olduğunu biz həmin o səhifədə əks etdirək.